mitinglər də yetişdirilir. Baharın əsas xüsusiyyəti odur ki, çoxlu tinlər gəlir torpağa. Bastırılır. Neyse. O mitingləri bax bugün satışa çıxartmaq üçün ona bir 2-3 il əmək sərf etmək lazımdır. Bax bugün Şəkidə belə bir problem var ki, çox sayda 40 minə qədər tingin satışında ciddi problemlər yaranıbdır. Yəni 2 il, 3 il əziyyət çəkiblər bu tinglərlə bağlı indi satışa çıxartma. Məhsul yetişəndə necə deyərlər? Problemlər yaranır. Problemlər isə ondan ibarətdir ki, məhz havaların xeyli isti keçməsi ilə bağlı tinglər çiçəkləməyə başlayıbdır. Daha çox yarpaqlamağa başlayıblar və bu da tinçiləri narahat edir. Görürsən, niyə narahat edir? Sujetimizdə. Şəki rayonunun Çeşməli kəndində tinkçilik təsərrüfatı geniş yayılıb. Burada ildə 1 milyona qədər meyvə ağacları yetişdirilib. Bu ənənəni davam etdirən sahibkarlar indi də müxtəlif sortda bütün meyvə ağaclarının tinklərini yetişdirirlər. Əsasən, yerli sortlarımıza üstünlük verən tinkçilər bu sortların uzun ömürlü, davamlı olduğunu və kimyəvi maddələrə tələb olmadığını deyirlər. Lakin toxum cücərtisindən başlayaraq yetişdirilən 30-40 minə qədər calaqlar hazırda satılmadığından sahələrdə qalıb. Yarpaqladıqdan sonra calaqların satıla bilməməsi fərdi təsərrüfat sahiblərini narahat edir. Əvvəllər çox yaxşı idi. Yəni bizim bura calaq istehsal eləyirdi. Məsələn, bütün rayonlara biz calaq verirdik. Alıcımız da çox idi, çox yüksək idi. Hər şey yaxşı idi. Amma bu son illər, məsələn, başqa xarici sortlar olandan sonra bizim bu calaqların yəni zəiflədi, alışı zəiflədi. Əvvəllər məsələn çox 500 min, 300 min məsələn meyvə tikliyi savxozu calaq istehsal eləyirdi. Burada bir 30-40 min calaq var ki, müştərisini gözləyir, sata bilmirik, bazarı yoxdur. Vaxtı ilə Sovetlər dövründə ən güclü təsərrüfatlardan olan bu meyvə tikliyi savxozu indi Çeşməli gedir. 1 milyon tinç istehsal eləyib satırdı. Zakazlar əsasında olurdu bunlar. İndi biz ya zakaz götürməyə bir yerimiz yoxdur, ya bizə zakaz verək yoxdur ki, bu tinçlər satılsın, qalmasın yerdə. Bağça mütəxəssisi Etibar Nuriyev calaqların satılmamasının səbəbini sərfəli olmaması ilə əlaqələndirir. Belə ki, yerli sortlar xüsusi qulluq tələb etmir və uzun ömürlüdürlər. Lakin intensiv bağçılıqla məşğul olan sahibkar tez və çox məhsul verən müasir sortlara üstünlük verir. Bizim yerli tinçiliklə məşğul olan insanlar var ki, onların da təqdim elədiyi çeşidlər var. Mən bir şey demək istəyirəm ki, o çeşidləri əsasən Sovet dönəmindən qalmış sortlar əksəriyyətini təşkil edir. Düzdür, yeri sortlar da var. Onların məhsuldarlığı azlığı ilə bərabər 5-ci ildən başlayır ilkin fasada məhsul verməyə. Bu da bağçılıqla uzun müddət məşğul olan insanlarda rentabelli baxılmır. O cümlədən də maliyyə kapitalı istərsiməz uzun müddət yatmış olur.